Azərbaycanda hər bir bəstəkarın öz havası var. Elzə İbrahimovanın da havası özünündür. Azərbaycan havasız olan vaxtda belə Elzə İbrahimovanın havaları dəbdə idi. Amma bu havalar bugün dəbdə deyil. Bugün heç Üzeyir bəy də dəbdə deyil. Bugün dəbdə olanlar havadandır. Bu bəstəkarın mahnılarının sədaları altında neçə nəsil böyüyüb başa çatıb, neçə gənc öz sevgisini məhz bu mahnıları oxumaqla itiraf edib. Onun bəstələri bizləri keçmişə, xatirələrimizin olduğu yerə aparır. Gecələr bulaq başı, onun zümzüməsidir. Gecələr sirdaşı, gecələr O mənə elə bir ki, həm kiçik qardaşı kimi həmişə ömür boyu mənə kömək eləyib. Bir də bir bir ana kimi mənə zəhmət çəkib. В общем-то, она человек закрытый, она не публичный человек. Elzə İbrahimova ümumiyyətcə çox qapalı insandır. Lakin onun qəlbindəki bütün sevgi mahnılarına yansıyır. Elzənin xətti, Elzə xanımın xətti çox yeni idi. Mən xaricdə tez-tez oluram. Görürəm ki, bir məclisdə Elzə xanımın musiqisi. Mahnı janrını çoxları yüngül janr adlandırır. Şəxsən mən razı deyiləm. 3-4 dəqiqə ərzində dinləyicinin qəlbinə yol tapmaq hər kişinin işi deyil. O ki, qaldı qadın ola. Tarixdə iz qoymuş neçə qadın bəstəkar tanıyırsınız ki? Necə demək olardı ki, Rəşid Beybutova ki, sən götür bu mahnını oxu. O, mahnının qüvvəsi olmazdı, heç vaxtı belə böyük. Sənətkar götürüb onun mahnısını oxumazdı. Onun mahnıları insanları çəkir. Magnetizm var yəni bu adamda. Знаете, обычно композиторы, все композиторы. Ümumiyyətcə Sovet dövründə bəstəkarlar müəyyən müğənnilər üçün yazırdılar. Elzə İbrahimova həm Şəfqət Ələkbərova üçün, həm Flora Kərimova üçün, həm də mənim üçün mahnılar yazırdı. İspalniteli для многих певцов. Maraqlıdır ki, Elzə İbrahimovanın ilk dəfə mahnı janrına müraciəti heç də düşünülmüş olmayıb. Yalan ha deyil əsəri Elzə İbrahimovanın yazdığı mahnılar arasından yeganə mahnıdır ki, əvvəlcə musiqi yazılır, sonra isə uyğun sözlər tapılır. Məmməd Rəhimin şeirində yazılan Yalan ha deyil mahnısı çox sevilir. Sonradan onun bir çox müğənnilərlə iş birliyi olur. Amma ilk mahnısının ifaçısı Şəfqət Ələkbərova olur. Şəfqət xanımdan, yəni mənim anam rəhmətli Sona xanım tanış idi. O öylərdə Elzə xanım yəni həyatla əlaqədar idi. O birdən-birə akademik janrda işləyən bir bəstəkar keçdi tamam başqa yəni mövzuya. Şəxsi həyat ona çox təsir eləyib ki, o tamam başqa janrın mövzusunu götürüb başlayıb 69-cu ildən o janrda işləmək. Bu royal Elzə İbrahimovanın bir çox mahnılarına və bütün operalarına şahidlik edib. Daha sonra mahnılarını ifa edənlərin hamısı adlı-sanlı müğənniləri idi. Rəşid Behbudov, Oqtay Ağayev, Flora Kərimova, Akif İslamzadə, Elmira Rəhimova, İslam Mırzayev və daha kimlər. Və ilk mahnı Şübhə deyir, yox gələcək, ondan sonra Gəl barışaq və çoxlu belə mahnılar yazıldı. Mahnıları heç də həmişə Bədii Şura tərəfindən qəbul olunmur. Akif İslamzadənin ifasında olan Qurban verərdim mahnısının Bədii Şura tərəfindən uzun müddət qəbul olunmamağı hamımıza bəllidir. O çağlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar, keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdim. Çoxları səbəbi bu mahnının sözlərində görür. Mahnının tango ritmi üzərində qurulmasını anlamaq çətin deyil. Tangonu kim sevmir ki? Amma 70-ci illərdə tango qərbin mənfi ünsürü kimi qadağan olunmuşdu. Əsuslar olsun ki, Elzə xanımın mənim ifamda olan bir mahnısı, mən onu ifa etdikdən sonra demək olar ki, gözümün qabağından, studiyadan itdi.
İbrahimova hər mahnısını müəyyən ifaçı üçün yazır. O hər şeyi nəzərə alır. İfaçının səs imkanlarını da, onun diapazonunu da, stilini də. Eze İbrahimova tanış oldum, zəng elədi ki, Rusça dedi, ya vam, ya açın napisala pesniu, xəçü şto paslušili. Bir dənə yox, yəni ki, bir neçə mahnı yazmışam, seçərsiniz. Yəqin ki, mənə ifama dəfələrlə qulaq asıb, artıq tonalnostində ehtiyac yoxdur, dəyişim eləyim. Eze xanım o qədər... O qədər dərindən bilir Azərbaycan muğamını. Musiqi incə ilərlər, olduqca dərin, yəni dərinlərə gedən bir şəxsiyyətdir. O, onun üçün o polifoniyalar, harmoniyalar, o Allah, Allah vergisidir. Onun üçün problem də öyle, tonalnostini bilmək. Elza İbrahimova ilə mən həmişə görüşəndə o mənə bir neçə mahnı təklif edirdi və təklif edərkən hansı mahnı ürəyincədir, götür onu da oxu deyirdi. Unudulmaz mahnılara görə təşəkkür etməli olduğumuz bir qadın daha var. Elza İbrahimovanın anası Sona xanım. Lap uşaqlıqdan balaca Elzanın musiqi istedadını görən Sona İbrahimova qızını musiqi məktəbinə aparır. Sonra da musiqi fəaliyyətini davam etdirməsi üçün məhz anası ona məsləhət verir. Beləcə Elza İbrahimova dahi Qara Qarayevin tələbəsi olur. Elza İbrahimova xüsusi istedada malik musiqiçidir. Qara Qarayevdən gətirdiyim bu sitat mənim də fikrimi tam ifadə edir. Adımda mı, gözündə mi, sözündə mi mehriban? Heç bilmirəm, neçə oldu bu sevdaya qoşayandı. Sevirsənsə, eşqimizdən axın yavdanır. Mən Elza xanımın bəstəsi olan bir neçə mahnı ifa etmişəm. Məsələn, Mehribanım, Nədir İstəyən adlı mahnılardır. Bu mahnılar hələ də tamaşaçılar və dinləyicilər tərəfindən sevilir. Bu xanım dünya sevənlərin də kino filminə musiqi də yazıb. Mahnılarının istifadə olunduğu tamaşaların isə sayı hesabı yoxdur. Gəl, gəl, gülüm. Gəl görüşək, hicrana düzmə zürək. Həsrət mənə bir dağ olar, bir dağ olar. Gəl, gəl, gəl gülüm, gəl görüşək. Ağlamasın salxam söz, ağlamasın salxam söz. Göz yaşları bulay olar. Mən onu həmişə Aysberg-ə oxşadırım. Onun Elza xanımın yaradıcılığı iki hissədən ibarətdir. Aysberg-in üst tərəfi var və alt tərəfi. İndiyə qədər, çox təəssüf olsun, indiyə qədər Azərbaycanda o ikinci tərəf təbliğ olunmayıb. 1992-ci ildən Azərbaycan Respublikasının xalq artisti olan Elza İbrahimovanın mahnıları Rusiyada da, daha doğrusu Dağıstanda çox sevilir. Təəccüblü deyil ki, Elza xanım Dağıstan Muxtar Respublikasında xalq artisti titulunu alıb. Onun yəni yubileyə qədər, yəni o Elza xanımın yəni bir inkişaf yox idi. 2007-ci ildə Dağıstanla bağlı bir böyük biz proyekt edirdik, jurnal buraxmalı idik. Prezidentlə görüşdük. Orada biz danışanda prezident Dağıstan prezidenti Muhu Gimbatviç dedi ki, mən istəyərdim ki, bir neçə insanı oradakı mədəniyyətlə, incəsənətlə bağlı olan insanları, yəni onlara mükafatlandırım onları, ad verim onları. Biz doğrudan sustuq, belə baxdıq. Birinci kimin adı çəkildi? Elza İbrahimova. Görürüz, uzaq Dağıstanlı. Tək mahnılar deyir, simfoniyaları, operetta yazıb, operalar yazıb, simfoniyaları çoxdur. Yəni bu əsl böyük bəstəkardır, gözəl bəstəkardır. Yəni istedad yox, amma canlı klassikdir. Ana melodist. У неё все песни. Я знаю, что да, она занималась раньше и симфонической музыкой. O çox gözəl melodistdir.
Mən bilirəm ki, o əvvəl simfonik musiqi ilə də məşğul olurdu. Amma demək olar ki, hamımız onu gözəl mahnı bəstəkarı kimi tanıyırıq. Dinləyicilər onun mahnılarını indi də sevə-sevə dinləyirlər. В основном мы все её знаем как композитора песенного жанра. Onun mahnıları tək Sovet dövründə deyil, indi də sevilir. İnanmırsınız? Evinizdəki radio qəbul edicini işlək vəziyyətə gətirin. Bu onun bəstəsidir. Ürəyimdə xatirələr oyandı. Ötən günlər göz önündə dayandı. Bir olardı söhbətimiz sözümüz. Bir gülərdi ürəyimiz gözümüz. Madəm ki bəstəkarın yazdığı əsərlər yeni nəsildə qəbul olunub yaşayırsa, müasirliklə yol gedə bilirsə, deməli, o böyükdür. Rahatam ki, müəyyən onun mahnıları bir gündə yeni aranjmanda, müəyyən ifaçılarla ifasında oxunur. Bir insan, bir qadın, bir bəstəkar daha nə istəyə bilər axı? Elza İbrahimovanın bugünkü küskünlüyün səbəbi nədir? Yanan laylalar Qarabağ faciəsində həsr olunan bir əsərdir. Və bunun qabağını 20 ilin ərzində Loro dilində desəm, şlaqbalm qoyumlar. Elzi xanım bu əsəri özün üçün yazmayıb. Elzi üçün o xalqa yəni bunu bəxş edib ki, xalq buna baxsın, xalq buna qiymət versin. Конечно, в жизни были потрясения, наверное. То, что вот она не смогла реализовать. Ümumiyyətcə, sənət adamları hər şeydən sarsıla bilərlər. Yəqin ki, Elza xanımın da sarsıntıları çox idi. Onun realizə olunmamış çoxlu arzuları, çoxlu sənət əsərləri var. Может быть, это тоже на неё влияло. На любого человека, творческий человек очень ранимый человек. Mən fürsətdən istifadə edib çox hörmətli möhtərəm prezidentə müraciət edirəm. Mən istəyirəm ki buna bir rus dilində deyirlər valivoy rəşeni. Bir qəti bir qəti göstəriş verərsiniz ki, bu operanı, Yanalılar operanı Azərbaycan yəni opera baletin teatrına yəni planına salınsın, repertuar planına salınsın və də bir də yəni səhnələşdirsin. Belə bir deyim var, yaraya duz səpməzlər. Amma zənnimcə, müharibə şəraitində olan ölkə üçün daim sevgi mövzusunda yazılan mahnılar, kitablar, çəkilən filmlər bizim Qarabağ adlı yaramızı unutdura bilər. Yaramıza duz səpin, Elza xanım.